Bismillah. Bürclərin 23 fevrala ən düz proqnozu. Qoç, gün əsas sürət və qərarlılıq verir. Uzun müddətdir düşündüyüm bir işi başlatmaq üçün uyğun zamandır. Ətrafındakı insanlarla ünsiyyətdə biraz yumuşaqlıq göstərsən, həm işdə, həm şəxsi həyatda yolun daha rahat açılacaq. Axşama doğru xoş xəbər alma ehtimalın var. Boğa, bugün sabit və məhsuldar enerjidəsən. Maliyyə və ev məsələləri ön plana çıxa bilər. Tələsmədən atdığın addımlar yaxın günlərdə sənə real nəticə verəcək. Günün ikinci yarısında könlünü sevindirən bir görüş və ya mesaj mümkündür. Əkizlər, hərəkətli və xəbərlərlə dolu gündür. Yeni ideya və təkliflər gündəmə gələ bilər. Ünsiyyət bacarığın sayəsində həm iş, həm münasibətlər sahəsində üstünlük qazanacaqsan. Günün sonunda planların dəyişə bilər, çevik qal. Xərçəng, daxili hisslərin çox güclüdür və düzgün istiqamət göstərir. Bugün ailə və yaxınlarla bağlı məsələlər önəm qazana bilər. Səbirli davransan həm maddi, həm mənəvi baxımdan rahatlıq tapacaqsan. Axşam saatları daha sakit və rahat keçəcək. Şir, parlama günlərindən biridir. Diqqət mərkəzində ola bilərsən və bu sənin xeyrinə işləyəcək. Yeni imkan qapısı açıla bilər, xüsusilə iş və nüfuzla bağlı. Gün ərzində təkəbbürdən uzaq dursan, qazancın daha da artacaq. Qız, detalları görmək qabiliyyətin bugün səni xilas edəcək. Yarımçıq qalan işləri tamamlamaq üçün əlverişli gündür. Planlı hərəkət etdikcə həm maddi, həm şəxsi sahədə rahatlıq yaranacaq. Axşama özünə vaxt ayırmaq yaxşı təsir edəcək. Tərəzi, balans qurmaq mövzusu yenə gündəmdədir. Ortaq qərarlar və danışıqlar uğurlu ola bilər. Günün ərzində gözlənilməz bir təklif ala bilərsən. Ürəyini sıxan məsələ axşama doğru yüngülləşəcək. Əqrəb, güclü və bir qədər gərgin enerji hiss oluna bilər. Gizli qalan mövzular açılmağa başlayır. Səbirli və soyuqqanlı davransan vəziyyəti öz xeyrinə çevirəcəksən. Günün sonunda rahat nəfəs alacaqsan. Ox atan, gələcəklə bağlı planlar qurmaq üçün gözəl gündür. Yeni üfüqlər və xəbərlər səni ruhlandıra bilər. Aktiv olsan qarşına çıxan fürsəti qaçırmayacaqsan. Axşam saatları sosial və xoş keçəcək. Oğlaq, məsuliyyətlərin artsa da gücün də artır. İş və karyera ilə bağlı mühüm addım ata bilərsən. Səbrinin bəhrəsini görməyə başlayırsan. Günün sonunda yorğunluq hiss etsən də nəticə səni sevindirəcək. Dolça, yenilənmə enerjisi güclüdür. Yeni fikir və planlar ortaya çıxa bilər. Bugün riskləri ölçüb biçərək hərəkət etsən, gələcək üçün möhkəm addım atacaqsan. Gözlənilməz bir tanışlıq və ya xəbər mümkündür. Balıq, həssas və intuitiv gündəsən. Ürəyinin səsinə qulaq assan, doğru qərar verəcəksən. Gün ərzində kiçik qarışıqlıq olsa da, axşama doğru hər şey yoluna düşəcək. Ruhunu qidalandıran məşğuliyyətlər sənə yaxşı təsir göstərəcək.